Sumqayıtda azyaşlı ehtiyatsızlığın güdazına gedib. Şəhərin 4-cü mikrorayon ev 25/6A mənzil 37 ünvanında yaşayan 2 yaşlı Əmir Məmmədovun üzərinə qaynar su dağılıb. Hadisə uşaq mətbəxtdə nəzarətsiz qaldığı vaxt baş verib. Bədəninin müxtəlif nahiyələri yanan uşaq dərhal Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasına çatdırılıb. Vəziyyəti qənaət bəxşdir və tam nəzarət altında müalicəsi davam etdirilir.